Əməkdar artist Bəhrəm Bağırzadənin ağciyərinin vəziyyətində yaxşılaşma var. Bunu o, Azadlıqlamasında mərkəzi kömür qospitalının rəisinin müalicə işləri üzrə müavini Bəxtiyar Musayev deyib. O bildirib ki, Bəhrəm Bağırzadənin bu günə olan ümumi vəziyyəti ağır olaraq qalır. Bəhrəm Bağırzadənin huşu aydındır. Kənəfsü süyunü ventilyasiya aparatı vasitəsilə tənzimlənir. Bədən hərarəti isə subfebril rəqəmlərdədir. Bu gün aparılan retkin zamanı ağciyərlərin vəziyyətində əhmiyyətli dərəcədə yaxşılaşma müşahidə edilib. Hazırda ikinci bakterial infeksiyanın qoşulması ilə mübarizə aparılır. Buna uyğun olaraq Müvafiq təyinatlarda dəyişiklik aparılıb. Xatırladaq ki, Azərbaycanın əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yoluxub. O vəziyyətinin kəskin pisləşməsi səbəbindən iyunun 13-də Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Bəhrəm Bağırzadə iyunun 2-də komadan ayrılıb əməkdar artist Bəhram Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın nəzarətindədir.